Salam, hər vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər. 24 dəqiqəlik proqramımıza bir daha sizinləyik. Ölkəmizin gündəmi dəyişmir. Bugünkü verilişimiz, yəni 24 dəqiqəlik verilişimizin mövzusu yenə də 9 fevral seçkiləridir. Seçkilər necə keçirildi? Seçkilərdən sonraki proseslər, bəzi dairələrin buraxılması, bütün bu suallara cavab verməkdən ötürü, özəlliklə bundan sonraki dönəm nə ola bilər, nələr, nə hansı yeniliklər baş verə bilər, bütün bu məsələləri aydınlıq gətirməkdən ötürü tanınmış seçki mütəxəssisi, Mərkəzi Seçki Komissiyasının keçmiş üzvü Akif Qurbanov bugünkü verilişimizə dəvət etmiş. Akif bəy, xoş gördük. Xoş gördük, təşəkkür edirəm dəvət üçün. Var olun. Akif bəy, 9 fevrala bir qısaca bir neçə kəlmələ tərif vermək istəsək, bir seçki mütəxəssisi kimi necə dəyərləndirərsiniz? Əslində 9 fevral növbəti parlament seçkiləri də əvvəlki seçkilərin eynisini təkrar etmiş oldu. Yəni, əvvəllə Azərbaycanda oturuşmuş seçki təcrübəsi və seçki prosesi necə idarə olunurdusa, 9 fevralda da o cür davam etdirildi. Sadəcə olaraq, bu dəfəki seçkilərdə eyni idarənin daha belə deyək, pozuntularla müşahidə olduğunu, daha mürtəcə vəziyyətdə idarə olunduğunu göstərən bir neçə faktorlar var idi. Bu faktorlardan biri ondan ibarət idi ki, müşahidəçilərin sayı daha çox idi, yəni namizədlər daha aktiv və daha çox müşahidəçi ilə prosesdə iştirak edirdilər. Yəni, baxmayaraq, bütövlükdə ölkə genəlində bütün namizədlər iştirak etmək imkanı olmasa da və yaxud da ki, seçkidən əvvəl əsas bütün partiyalar hazırlaşıb prosesdə bütöv şəkildə 2005-ci ildə olduğu kimi daha geniş miqyasda iştirak edə bilməsələr də, amma ayrı-ayrı dairələrdə bu proses daha yaxşı təşkil olunmuşdu müşahidəçilik nöqteyi nəzərdən. İkincisi, beynəlxalq müşahidə missiyasının iştirakı 2015-ci seçkilərinə müqayisədə prosesi daha çox diqqət çəkirdi. Üçüncüsü də ən vacib məqam sosial şəbəkənin gücü və bu prosesdə iştirak edən gənclər və canlı yayım imkanları, video materialların yayılması prosesin daha qabarıq olduğunu, pozuntuların daha geniş yayıla bildiyini şərtləndirdi və bunun nəticəsində də ictimai rayədə bu prosesi izləyənlər təkcə siyasi tərəflər deyil, qeyri-siyasi tərəflərdir. Hətta hakimiyyətin çevrəsində olan, hətta siyasi prosesdən kənarda olan şov əhli belə proseslərə reaksiya vermək məcburiyyətində qaldı. Çünki baş verən pozuntuların miqyası və həddi o dərəcədə yüksək idi ki, insanlar emosiyalarını saxlaya bilmədilər və onlar belə öz reaksiyalarını bildirdilər. Yəni, bu onu göstərdi ki, vəziyyət, yəni cəmiyyət getdikcə oyanır, baş verən oyanmaların nəticəsində öz reaksiyasını bildirir və hakimiyyət də bu oyanmaları görür və ictimai rəyi idarə etmək üçün addımlar atmaq məcburiyyətində olduğunu hiss edir. Çox gözəl. Akif bəy, çox maraqlı bir nüans var burada. MSK-nın məlumatına görə seçkilərdə 1321 nəfər, səhv etmirəmsə, qeydiyyatdan keçir və deputatlığa namizəd qeydə alınır. İndi ondan öncə müəyyən prosedurları keçməyən və onların sayı 2000-dən artıq idi, səhv etmirəmsə. Bax, o 1321 nəfəri hakimiyyət, əgər saxta seçki yenə də gündəmdə idisə, heç bir şey dəyişməmişdi əslində. Komissiyaların tərkibi yerində idi, seçki qanunvericiliyi yerində idi. Amma belə bir seçki, yəni mahiyyət 2015-dən fərqli olmayaraq, 2010-dan fərqli olmayan, əvvəlki seçkilərdən ümumiyyətlə fərqlənməyən bir seçkini keçirməkdə və 1321 nəfəri qeydiyyata almaqda məqsəd nə idi? Bax, bunu əslində ATƏT-in də səhv edirəm, Aşpanın belə bir yanaşması var idi. Daha çox namizəd qeydə aldılar, amma seçilmələrinə imkan vermədilər. Belə bir yanaşması var idi. Bəs məqsəd nə idi bu daha çox namizədə qeydə almaqda? Bəli, o qiymətləndirmə ATƏT-in Aşpa ilə birgə qiymətləndirməsidir. O hesabatda göstərir ki, bəli, namizədlərə iştirak imkanı versələr də onların seçilmə imkanı vermədilər və bu əslində bütün məsələnin mahiyyətini özündə əks etdirən çox vacib bir cümlədir və mövcud vəziyyəti çox rahat, aydın şəkildə təsvir edir ki, bəli, iştiraka imkan verən də hakimiyyətdir, seçən də hakimiyyətdir mahiyyət etibarilə. Daha doğrusu, yəni seçilməyə imkan verən, verib-verməyən qərarında hakimiyyət verir. Bu çox aydın beynəlxalq formada bunun bir təsbitidir deməkdir və məncə bundan ciddi dərs çıxarılmalıdır. İkincisi, bəli, ayın 17-sində qeydiyyat başa çatdıqdan sonra bizim apardığımız müşahidələr və eyni zamanda MSK-nın rəsmi nəticələri göstərir ki, 1560 nəfər qeydə alınma rəqəmi var. Amma MSK bu qeydə alınmanı 1637 göstərirdi və ondan qısa bir müddət ərzində kampaniya dövrü başladıqda 313 nəfərin birdən-birə toplu şəkildə namizədliyin qeydə geri çəkməsi görsənildi.
Burada bir neçə parametrlər var, yəni bu hazırlıq mərhələlərində. Əvvəla, bütün hər bir dairə üzrə hakimiyyət öz alternativlərini hazırlayır. Yəni, hakimiyyət bir namizədin üzərində qalmaq istəmir və ekstremal hal baş verdikdə hansı namizədin yerinə kimi əvəz etmək lazımdır, onu göstərir. Bunu biz 31 saylı dairədə ayanı gördük ki, seçkidən öncə bir namizəd digərinə rüşvət təklif elədi və onun üzərindən xətt çəkilmə qərarı verəndən sonra siyasi qərar və alternativ başqa şəxsi seçdilər. Bu da ənənəvi qayda başqa dairələrdə olmuşdu və bu dairələrdə irəli sürən namizədlərin də bu dəfəki belə deyək, yanaşmada çox aydın fərqlər görünürdü. Fərqlər onun üzr istəyirəm. 31-də baş verənlərə analoji olaraq başqa dairələrdə hansı dairələr misal göstərə bilərsiniz? Yəni 31-də qərar verildi və çəkildi geri. Amma belə bir şey deyək, çox saylı dairələrdə biz çox aydın gördük ki, SOKAR-ın işçiləri rəsmi qayda namizəd irəli sürülüb. Məsələn, 24-cü dairə. Yəni, müxtəlif dairədə, 12-də də var idi, 16-da da var idi, yəni 24-də də var idi, hər yerdə, ölkənin müxtəlif yerlərində var idi. Yəni, təkcə 24-cü dairədə deyildi, tutaq ki, Rövnə Qabdullayevin kurasiyası olan rayonda deyildi. Digər dairələrdə də var idi bu. Eyni zamanda Dəmir Yolu Açıq Səhmdar Cəmiyyətinin, daha doğrusu Qapalı Səhmdar Cəmiyyətinin işçilərinin namizəd irəli sürdüyü tərəflər var idi. Paşa Holding Açıq Səhmdar Cəmiyyətinin namizədlərinin iştirak etdiyi idarələri var. Yəni, bu aydın görünürdü ki, Azərbaycan hakimiyyətini idarə edən klanlar tərəfindən ayrı-ayrı məkanlarda namizədlər irəli sürülüb və bu ekstremal vəziyyətlərdə, yəni ehtiyat variantlardır ki, namizədin, yəni əsas namizədin üzərində hər hansı bir ləğv etmə qərarı veriləndə alternativ olsun. Yəni, proses idarə olunan və nəzarət şəklində həyata keçirilsin. Yəni, biz bunun şahidini görürdük və artıq eyni zamanda bu reform iddiasına, propagandasına inanan şəxslər var idi və kütləvi surətdə namizədlərini irəli sürmüşdülər. Artıq namizədliyin qeydiyyat mərhələsi başa çatandan sonra prosesin real mərhələsinə qədəm qoyulanda adamlar gördülər ki, burada reform filan ideyaları sadəcə olaraq sabun köpüyündən ibarətdir və onlar geri çəkilməyə başladı. Eyni zamanda bu idarə və müəssisələrdən total surətdə geri çəkilmə qərarlarını gördük. Hansı namizədlər geri çəkilib, onların böyük əksəriyyəti dövlət büdcəsindən maliyyələşən təsisatlarda, idarələrdə işləyən və ya hakimiyyətin nəzarəti olunan müəssisələrdə, idarələrdə işləyən şəxslərdir. Asılı şəxslərdir. Demək, o deməkdir ki, kütləvi surətdə, qısa müddətdə bu əlaqədə olan şəxs geri çəkilirsə, deməli, hakimiyyət bunu istəyir. Hakimiyyət bunu niyə etmişdi? Təbii ki, bunları etmişdi ki, namizədlərin sayını çox göstərsin, qeydiyyat sayını çox göstərsin ki, bu qədər şəxs qeydiyyata alınıb. Və bu da bir ictimai rəyə və eyni zamanda beynəlxalq təşkilatlar rəyinə təsir edirdi ki, nə qədər çoxlu surətdə namizədlər iştirak edib, onların hamısını qeydə alıblar. Yəni, müsbət bir addım kimi təqdim edib. Yəni, o adekvat olmayan parlamentin buraxılmasından sonra dünyaya bu mesajı vermək istəyirdi ki, məsələn, bizim ölkədə demokratik seçki... Bəli, qeydiyyatı alınlar, böyük fəallıq var, insanlar seçilmək hüququndan istifadə edirlər və ciddi burada seçki kampaniyası gedir. Baxmayaraq ki, hansısa tərəflər seçkilərdə iştirakdan imtina edib və onlar dediyi kimi şərait yoxdur, bu əksini göstərir. Bunu hər zaman istifadə edib hakimiyyət. 2015-də də olub, 10-da da olub. Sadəcə, bu dəfə də istifadə edib, bu da daha çox qeydiyyat almanı əvvəlkilərdən nisbətən daha yumşaq idi, yəni 2015-lə müqayisədə. Bunun nəticəsində bunu geri çəkdilər. Bu geri çəkmənin nəticəsində real proseslərin üzərində fokuslanmağa başladılar. Burada həm də efir vaxtının tənzimlənməsi məsələsi var idi ki, hansısa bir partilər efir veriləcəksə, onun fonunda necə idarə olunacaq? Efir verilmədi və onun fonunda bu formada geri çəkdilər. Eyni zamanda qabaqcadan bunlar hazırlanır ki, ayrı-ayrı dairələr üzrə namizədlər seçkinin nəticələrinə müsbət rəylər versinlər. Yəni, bu müsbət rəyləri verənlər də var ayrı-ayrı dairələrdə. Yəni, bu müxtəlif məqsədlər üçün istifadə olunan texnologiyalardır və bu cür hər zaman hakimiyyət bunu istifadə edir. Aydın. Və nəhayət 9 fevral seçki günü. Gəlin seçki günü ilə bağlı kadrlara tamaşa edək, ondan sonra söhbətimizi davam etdirək. Sədri də saxtakarlı, siz bəzi müəllimələr də saxtakarsınız. Üstünə su də... Hansı namizədin... Emin Məsimli bəy, Real Partiyasından. Müşahidətsiz, niyə görə sizə aparırlar? Respublika üzvü. Məni məcbur eləyirlər ki, oturma. Buradan, bu ərazidən mən oranı müşahidə eləyə bilmirəm. Müşahidətsiz. Sən gəl otur, müşahidətsiz. Qeydiyyatdan keçmirsən. Dövlət qurumunda məni məcbur eləyirlər. Dövlət qurumunda mənə təzyiq göstərirlər. Dövlət seçki komitəsində mənə təzyiq göstərirlər. Mənə əl qolla itəlmişsiniz. Siz mənim şəxsim. Müşahidətsən, otur orada. Müşahidətsən, müşahidətsən.
Mən polislə davam edirik. Əziz izləyicilər, bugünkü verilişimizin qonağı Mərkəz Seçki Komissiyasının keçmiş üzvü, seçki mütəxəssisi Akif Qurbanovdur. Akif bəy, kadrlarda izlədik, seçki ilə bağlı kifayət qədər qanun pozuntuları ilə müşahidə olunur. Biz sizin sözünüzdən yola çıxaraq, yəni ona istinad edərək deyə bilərik ki, əvvəlki illərdə də olmuşdu, amma bu il həm sosial şəbəkələr, həm insanların, yəni texnologiyanın gücündən istifadə edərək belə bir mənzərə yarandı və belə deyək, hakimiyyətin daha çox namizədlərin iştirak etdiyi seçkinin mahiyyəti ortaya qoyuldu. Siz bununla yəqin razı olarsınız. Bunun fonunda bir də dünən Mərkəz Seçki Komissiyasının sədri təşəkkür edib sosial şəbəkələrə. Burada bir paradoksallıq var. Siz gerçəkdən bunun səmiyyətinə nə dərəcədə inana bilərik? Yəni, bu hər zaman istifadə olunan yanaşma texnologiyadır. Mərkəz Seçki Komissiyasının sədri özlərinə sərf edən məqamlarda çox ustalıqla bunu təqdim edə bilir. Necə ki, misal üçün, 2013-cü ildə MSK-nın üzvü olaraq seçkinin nəticələrinə etiraz etdikdə, rəylə çıxış etdikdə, əleyhinə səs verdikdə onu bir demokratiyanın nümunəsi kimi təqdim edirdi. Təbii ki, bu mənim çıxışımdan və təqdim etdiyim etirazdan məmnun deyildi. Amma beynəlxalq müşahidəçilərin gözü qarşısında bunu özlərinin xeyrinə təqdim edir ki, azıbıza necə demokratiya yoxdur ki, burada ən yüksək instansiyada komissiya üzvü buna etiraz edir. Yəni, eyni halı da Mərkəzi Seçki Komissiyası artıq qərar verib və bu qərar vermə də mənə görə siyasi iradəyə bağlı qərar vermədir və selektiv qərar vermədir. Və bu qərarı verir və bu qərarın fonunda MSK baş verən proseslərdən özünə uyğun faydalanmağa çalışır ki, bəli, bu, çünki danılmaz faktor ki, sosial şəbəkənin gücü var, etiraz edən tərəflər var, MSK-nın önündə etiraz aksiyası keçirilir və bu sivil aksiyadır və ora beynəlxalq media reaksiya verir, bu aksiyanı bütün beynəlxalq mediada yayırlar. Bunun fonunda təbii ki, komissiya bunu inkar edə bilməz, çünki bu inkar ediləcək bir vəziyyət deyil və zaten özləri də qərar veriblər. Bu qərarın üzərini belə deyək də, möhkəmləndirməyə çalışırlar ki, bunun fonunda komissiya baş verən pozuntularda etirazçı tərəfin diqqətini nəzərə alır və ondan faydalanır və bu faydalandığını da təşəkkürlə göstərmək istəyir. Amma mahiyyətdə mən güman etmirəm ki, onlar işte ondan məmnundurlar. Sizin sözünüzdən bir daha deməli yola çıxaraq qeyd etmək istəyirəm ki, seçki öncəsi durum. Biz Kanal 13 olaraq dəfələrlə rəy sorğusu apardıq. İndi Azərbaycanın ən geniş internet auditoriyası olduğuna görə deyirəm. Və bütün rəy sorğuları seçkiyə insanların getməməyinə işarə edir. İnsanlar inanmırlar seçkilərə və nəhayət seçkidən sonra da belə bir rəy sorğusu apardı. Haradasa bu rəy sorğusu 3-4 gün bundan öncə başlanıb və sizə oxuyuram, yəni sizin nəzərinizi istəyərdim bundan bağlı bilən. Azərbaycanda keçirilən seçkilə saxtakarlıq olduğu ilə bağlı sosial şəbəkələrdə olduğu da çox məlumatlar yayılır bu neçə gündə. Bəs siz nə düşünürsünüz? 83% tam saxtakarlıq olduğu nəticələr dəyişdirildi. 2% cüzi saxtalaşdırma halları oldu, amma nəticəyə təsir etmədi. Heç bir saxtalaşdırma olmadı, yüksək seviyyədə keçdi. 3% saxtakarlıqda mən və ya ailə üzvüm iştirak etdik. 1% mən maraqlanmıram, vecimə də deyil. Yəni, harcısa 95% ümumiyyətlə, ya 12% seçki ilə ümumiyyətlə maraqlanmır, yəni ölkəsinin taliyinə bir yanədir. Amma 83%, yəni bunun da onun üstünə gələndə, tam saxtakarlığı deyir. Siz bir seçki mütəxəssisi kimi bu rəqəmlərlə rahatsızmı? Yox, əslində təbii ki, o rəqəmlər də yəni bir sosioloji göstəricidir. İndi düzdür, nə qədər də metodoloji baxımından elmi yanaşma nöqtəsində mübahisələndirilsə də, amma bu bir reallıqdır və bu sosioloji yaxın. Bəli, bu sosioloji reaksiyada bir ictimai rəyin belə deyək, təcəssümüdür. Eyni zamanda biz seçki günündə müşahidə aparmışıq ölkənin 33 seçki dairəsi arasında 250 məntəqədən çox bizim müşahidəçilərimiz prosesi izləyib və eyni zamanda ayrı-ayrı dairələrdə namizədlərin müşahidəçilərinə əməkdaşlıqlar da etmişik, müstəqil müşahidəçilərinə əməkdaşlıq etmişik və gəldiyimiz qənaət budur ki, bəli, ölkədə total sürətdə həm səs vermə prosesi zamanı, karusel sistemindən istifadə etmək, barmağa mürəkkəb vurulmaması, sənədlərin düzgün yoxlanılmaması, orada qeydiyyatda olmayan şəxslərə səs vermək imkanı tanınması, topa bülletinlərin atılması icazəsi, sonra qutular açıldıqdan sonra
qutulara bülletinlərin qarışdırılması, bu dəfə əvvəlkindən fərqli olaraq geyimlərin altında təkcə yox, həmçində qutunu yerə itələyərək qəsdən. Bu maraqlı bir yeni bir metodu. Bu yeni metodu idi, bəli ki, əvvəlcədən stolun altında, stolun üzəri də örtüklə örtürülüb, örtüyün altında hazırlanmış bülletinlər var idi. Bununla bağlı təlim mi keçirdilər əzəb Yəni, çox güman ki, yəni bu hansısa bir dairədə rast gəlinsəydi, deyərdik ki, bu lokal bir mövzu. Bu artıq Bakıda da, Gəncədə də, ayrı-ayrı dairələrdə də biz müşahidə etmişdik və yəni Bakı və ya region fərqi yoxdur, hər yerdə bu baş vermişdi. Demək ki, bu əvvəlcədən planlaşdırmış bir texnologiyaydı və bu planlama üzrə də həyata keçirilibdi ki, Yəni, bu çəkilişin olacağını düşünürdülər və bu çəkilişin fonunda geyimin altından çıxartmaq problematik ola bilərdi deyə. Bəlkə də Fox əvvəlcə ona var idi, kimsə düşünmürdü ki, qutunu yerə dağıdıb edərlər və düzdür, bunu da idarə edə bilmədilər. Həm qutunu dağıdırdılar, Akif Bey, geç şeydən dəhşət doğuracaq, heyrət doğuracaq bir səhnələrdir. Həm qutunu dağıdırdılar, həm də stolun üstündə. Bu bülletinlər yığılandan sonra onları qəsdən əli ilə atılırlar. Bəli, qarışdırdılar. Yəni ki, ümumi qarışıq və güya qarışmış prosesi yerinə yetirilir. Amma bunu çox aydın görmək olur ki, bu prosesdə qabaqcadan hazırlanmış bir plan idi. Sadəcə olaraq, belə deyək, üzünə gözünə bulaşdırdılar bu planın icrasını da. Çünki zaten bir prosesin arxasında yəni, saxtakarlıq durursa, qanun pozuntusu durursa, onu edən zaman, istənilən cinayət edəndə orada mütləq qaydada yəni, səhv buraxılır. Və bu da eyni qaydada oldu və davamlı olaraq və ən çox problemlərdən biri də bəli çox kütləvi sürətdə protokolun yerində yazılmaması, ümumiyyətlə karbonlaşma protokolun yazılmaması yəni ən çox fərqlərdən protokol verilmədi müşahidəçilərə və bunun fonunda da nəticələr demək olar ki faktik olaraq qeyri-qanunu keçib və xalqın iradəsini ifadə edən nəsələr deyil. Bizim aradasa verilişimizin sonuna bir 5 dəqiqəmiz qalıb. Mən istəyərdim ki, bu 4 məntəqənin nəticələri ləğv olundu, niyə ləğv olundu və sizcə hansı məntəqələrin ləğv olma ehtimalı var ya mümkün deyil? Yəni, siz seçki dairəsini nəzərdə tutursunuz. Bəli, seçki dairələrindən söhbətləyir. Ayrı-ayrı məntəqələrdə də ləğv edirlər, amma seçki dairəsinin 4-ünü ləğv ediblər. 35, 80 və bizə 74. 74 sayılı, bəli. Güman olunur ki, yenə dairələr ləğv olunsun. Bu, mənə görə, yəni 810 civarından çox olmayacaq, amma olmaya da bilər. Demək istədiyim bu situasiya buna bağlıdır ki, yəni bizə seçkidən öncə də belə bir məlumatlar var idi ki, əslində, hakimiyyət onun nüfuzuna negativ təsir göstərən şəxsləri belə bir versiya var idi ki, qutudan ucuzmuş çıxardacaq və mən bunu versiyaya inanmırdım, çünki bu mahiyyət etibarilə hakimiyyətin ucuzması demək idi. Həmçinin də hakimiyyətin içərisində əsas bağlayıcı prinsip olan sadiqlik, loyallıq prinsipinin pozulması olardı ki... Bizdə 31-dən durum fərqli istənilən, oldu. O da çünki çox sadə, açıq şəkildə belə deyim, ciddi səhifə yol vermişdi. Evet. Amma eyni zamanda seçkidən öncə ciddi səhifə yol verən, belə deyək də, sadə dildə ifadə, quş buraxan namizətləri sonradan da cəzalandırdı. Hadır Əcəblinin özü də videosu yayılmışdı, seçkidən öncə quş buraxmışdı. Yəni, bu prinsipə görə bunu etmədilər. Eyni zamanda bir test etmək yanaşması ola bilərdi ki, görək, bütün inzibati resursları o namizədin xeyrinə sərf etdilər. Amma seçki günü baş verən pozuntular, bu pozuntuların geniş ictimaiyyətə yayılması, geniş ictimaiyyətin, hətta qeyd etdiyim kimi siyasi tərəflərin yox, qeyri-siyasi tərəflərin, hakimiyyətin nəzarətində olan tərəflərin belə reaksiyaları hakimiyyət üçün, yəni bunu xüsusilə altını çizməliyim ki, hakimiyyət ictimai nəzarətin onun xeyrinə işləməməsindən ciddi narahat olur. Hakimiyyət ictimai nəzarəti itirməkdən hər zaman qorxur. Bu nöqtəyə nəzərdən də anladılar ki, burada çox ciddi gərginliklər var. Bu gərginliklər başqa şeylərə gətirib çıxarda bilər. Eyni zamanda beynəlxalq tənqidlər də var. Bunun fonunda hakimiyyət təbii ki, üzünə gözünə bulaşdıran şəxsləri bu vasitə ilə xərcləmə qərarını verdi. Və biz baxsaq ki, o dairələrdə qərar verildi ki, burada çox açıq sürətdə pozuntular var, çox açıq sürətdə bu pozuntuların yayılması üzrə faktlar var. Eyni zamanda o nəticələrin ləğvi nəticəsində hakimiyyət üçün o qədər də əhəmiyyətli olmayan şəxslər xərclənəcək. Əhəmiyyətli olmayan şəxslər. Xətay rayonu Yeni Azərbaycan Partiyasının sədri. Yeni Azərbaycan Partiyasının sədri olsa belə, onun baş verən pozuntuların həcmi o qədər yüksək idi və onun şəxsinin özünün. Yəni, təbii ki, Yeni Azərbaycan Partiyasının sədri seçilib. Yəni, belə deyək, hakimiyyət inzibatı resursunu təqdim edir ki, o nəticələrdə liderdir. Amma pozuntuların miqyası o qədər böyükdür ki, burada nəticələrin ədalətliyinə ciddi şübhələr var. O nöqtəyə nəzərdən ləğv edir. Misal üçün,
Bu müqayisədə təkcə həm də ona görə deyil ki, ola bilər yapın namizədi, yəni rayon üzrə sədridir, amma o ölkə vəzifəsində o tutaq ki, Oqtay Əsədovun postunda aynen. deyil, o ölkə miqyasında tutaq ki, Ziyafət Əsgərovun postunda deyil. Hansı vazkeçilməz deyil. Vazkeçilməz şəxslər deyil ki, hansılar bunlar birbaşa hakimiyyətin simasıdır. Aynen. Yəni bunun müqabilində bəli bu tipli addımlar atırlar. Və çox güman ki, digər dairələr üzrə atılması mümkün ola bilər. Amma bunun... Akif bəy, buna qaydaq, buna verişimizin sonunda. Bir çox Xətai ilə bağlı bir sual vermək istəyirdim. Xətai rayonunda iki dairədə deməli, seçkilər nəticələri ləğv olunub. 35 sayılı dairədə ki, zaten hər şey bəlli idi. Hər şey insanların göz önündə baş verdi. Yəni, belə deyək, rəqəmlər olduqca fərqli olduğuna görə. Bu artıq geniş ajiotaj doğurdu cəmiyyətdə. 33-də də təbii ki, orada mənim elə gəlir ki, namizədlərin birliyi də önəmli rol oynadı. İndi Xətai rayonunda iki dairə ləğv olunur. Sizcə Xətai rayonunun inzibati strukturlarında başçıdan ta dairə seçki komissiyalarına qədər hansı dəyişikliklər ola bilər? Əslində, yəni ki, biz o komissiyaların buraxılacağını görəcəyik. Yəni, MSK-nın qərarı ilə həmin komissiyalar buraxılacaq. Ümumi yekunlaşma prosesi həyata keçiriləndə. Yəni, buraxılan bütün dairələrdə? Bəli, buraxılan bütün dairələrdə komissiyalar buraxılacaq və yenidən formalaşdırılmalıdır. Adətən belə olub, qanunun da tələbi budur. Eyni zamanda təkcə buraxılmanla bitməməlidir, eyni zamanda onların cəzalandırılması istiqamətində addım atmalıdır. Yəni, səlahiyyətli qurumlar bunun üzərinə ötüşdürməməlidirlər. Və namizədlərdən də tövsiyə edirəm ki, bu prosesin arxasında geçsinlər, həm komissiyadan tələb etsinlər, həm prokurorluqdan tələb etsinlər. O pozuntuda iştirak edən cinayət əməli, inzibati xəta törədən şəxslərin cəzalandırılması istiqamətində iştirak edən tərəflər də davamlı prosesi aparmalıdır. Eyni zamanda bu günləri, yəni ilk günlərdə biz həmin Xətai rayonu inzibati strukturunu, icra hökumətini və digər strukturlarının dəyişimini ola bilsin ki, görməyəcəyik, amma qısa bir müddətdən sonra biz onun dəyişəcəyini də, yəni hakimiyyət tərəfindən cəzalandırılacağını da görəcək. Aydındır. Verişimizin sonuna gəlib çatdıq. Təxminən 1 dəqiqə, 2 dəqiqə yaxın vaxtımız qalıb. Hansı dairələri bir mütəxəssis kimi, ekspert kimi yenidən, yəni buraxılmasını və yaxud da həmin dairələrlə bağlı daha kəskin qərarın verilməsini proqnoz edirsiniz? Yəni, əslində ortalıqda olan çox saylı dairələr var ki, onlarda videolar çox açıq-aşkar nümayiş olunur. Yəni, bu 76 sayı dairədir, Lənkəran Astara seçki dairəsində çox total saxtakarlı. Amma hətta Ziyafət Əsgərov. Ziyafət Əsgərova bəli, görə namizədliyin ləğvin olması, buraxılması çətin gözlənilir. Qubad və İndizi Jalət. Bəli, müşahidəçiləri bəli, total sürətdə döyüblər, yəni cinayət əməli törədiblər. Bu vəhşili olub konkret. 21 saylı Nəsimidə, 22 saylı Nəsimidə bu görüntülər biz görürük. 32 saylı Suraxanda görürük. 17 saylı Yasamalda bunu biz görürük. Hansı ki, müşahidəçilər çox açıq sürətdə bu prosesləri yayıblar. 29 saylı dairədə görürük. Bəli, 9 saylı da görürük. Suraxanı seçki dairədə 30-da məsələn bu yayımlar var. Yəni dairələrin sayı çoxdur. Yəni mən bunu saysam bir qism sayacağam, digərlərinə saya bilməyəcəm. Yəni bu videolarda biz bunu çox açıq şəkildə görə bilirik. İndi yəni dediyim kimi namizədin statusuna görə, yəni hakimiyyətin seçdiyi namizədin vəziyyətinə görə bu qərarlar qəbul olunacaq. Həmin dairənin kurasiyasına görə qərarlar qəbul olunacaq. İştirak edən tərəflərə görə bunlar qərar qəbul olacaq. Yəni bütün bunların nəticəsi siyasi iradədən asılıdır. Çünki eyni arqumentləri mən dəfələrlə eşitmişəm MSK-da olarkən və şikayətləri araşdırılarkən. Həmin aktlara lazım olanda əsassız sayıblar, imtina ediblər. Özlərinə lazım olanda aktları əsas hesab edib nəticələri ləğv ediblər. Bugünkü gündə də biz onun nümayişini görürük. Akif bəy, çox təşəkkür edirəm. Əziz izləyicilər, biz seçkidən sonrakı Azərbaycanı sizə təqdim etdik. Yəni, seçkidən sonrakı ölkədəki durum və hansı seçki dairələrində yenidən MSK-nın qərarı verilə bilər. Bütün məsələlərlə bağlı tanınmış seçki mütəxəssisi Akif Qurbanov verilişimizin qonağı idi. Sağ olun, sağ ola qalın.